Manaf Ağa Eva TV kanalında yayınlanan Şua TV verilişində qonaq olub. Veriliş zamanı Manaf izləyicilərinin oğlunuz və siz niyə cəbhəyə getmirsiniz sualına cavab verib. Deyildi ki, niyə cəbhəyə getmirik? Elə efir vasitəsilə cavab vermək istəyirəm. Mən və yaxın dostlarım 3 gün cəbhə bölgəsində olduq. Oğlanlarım öz dostları ilə getdi cəbhədə qaldı bir neçə gün. Gedib o bu havanı gördük. Başqa vaxt olsaydı ağlayardım. Amma indi ağlamadım ki, artıq qələbə bizimlədir. İnanıram ki, bugün də sabahda Cəbrail kimi Füzulünün azad olunmasını eşidərik.